Hər kəsə salam. Evet, kənarda sizləri yenidən xoş gördük və mövzu axınına davam edirik və plan olaraq özüm planlaşdırmışam Forex fon əsasları haqqında bir mövzu açım və onun alt mövzuları olacaq. Hansı ki, Forex-də necə ticarət etmək lazımdır, Forex-də hansı platformalardan istifadə etmək lazımdır ticarət zamanı, Forex-də strategiyalar, risk menecment, riskin idarə edilməsi, pulun idarə edilməsi, təlimçi lazımdır, yoxsa özümüz öyrənək, bu və ya digər mövzular barəsində paylaşımlar olacaq. Sizlər isə təbii olaraq səhifəyə abunə olmağı, videonu bəyənməyi və komment yazmağı unutmayın. Və indi hal-hazırda Forex barəsində onu demək istəyirəm ki, Forex valyuta cütlüklərinin mübadiləsidir, yəni alqı-satqısıdır. Bu valyuta cütlükləri dövlətlərin valyuta cütlükləridir, daha doğrusu valyutalarıdır və burada biz fiziki olaraq bu bazarda həmin valyutalara toxunmuruq, lakin virtual olaraq ticarət edirik. Buna baxmayaraq, bu virtual olaraq ticarət etməyimizə baxmayaraq, bu ticarətin özünün riskləri var və əlbəttə bu ticarətdən istənilən ticarət riski var. Bu ticarət riski daha böyükdür və bunu nəzərə alaraq siz trader olmaq istədiyinizi və yaxud buna hazır olub-olmadığınızı müəyyənləşdirməlisiniz. Təbii olaraq birbaşa ticarətə çıxmadan demo hesabda da siz ticarət edə bilərsiniz və ənənəvi ticarətdən fərqli olaraq Forex ticarəti 24 saat fəaliyyət göstərir və bu ticarətdə dünya bankları və fond birjaları və fərdi traderlər, mərkəzi banklar, kommersiya təşkilatları, bankları iştirak edirlər. Və təbii olaraq valyuta cütlüyünün özünün xüsusi, spesifik xüsusiyyətləri var və burada valyuta cütlüyü arasında spread dəyişkənliyi var və siz bazara daxil olmaq üçün brokerin sizə təqdim etdiyi leverage var, çiyin var və o həmin leverage barəsində də növbəti videolarımız olacaq. Və nəzərə alsaq ki, bazarda bazar ertəsindən cümə gününə kimi ticarət olunur, şənbə bazar isə ticarət olunmur, şənbə bazar traderlər istirahət edirlər və növbəti həftəyə belə deyək hazırlıq işləri görürlər. Ümumi götürsək, bazar haqqında çox danışmaq olar. Bu haqda siz özünüz də məlumat alıb əldə edə bilərsiniz. Mən sadəcə başlanğıc olaraq qısa bir məlumat vermək istədim. Nəzərə alsaq ki, bir bazarda ki, gün ərzində təxminən 7 trilyon dollara yaxın, ABŞ dollarına yaxın ticarət olunur. İndi siz özünüz təsəvvür eləyin, bazarda kimlər çıxış edirlər, kimlər fəaliyyət göstərirlər və biz də bu bazara qoşularaq müəyyən fəaliyyət göstərməyə çalışırıq. Təbii olaraq bazara qoşulmaq üçün, Forex bazarından Forex ticarətinə qoşulmaq üçün ilkin olaraq siz demo hesab aça bilərsiniz və demo hesabda ticarət edib strategiyalarınızı yoxlaya da bilərsiniz. Ondan sonra real hesaba keçmək mümkün. Yəni Forex hesabında həm demo hesab var, həm real hesab var. Demo hesab sadəcə olaraq özünüz üçün almaq üçündür. Real hesab isə artıq siz oradan real olaraq qazanc əldə edir. Ümumi Forex barəsində bu qədər. Ətraflı əslində bu barədə çox danışmaq olar, lakin fikirləşirəm ki, bu qədər kifayətdir və növbəti maraqlı videolarımız olacaq Forex əsasları barəsində. Ona görə də səhifəni bəyənməyi, videonu like etməyi, öz fikirlərinizi bildirməyi unutmayın. Təşəkkürlər, sağ olun.